Başlarına gələn müsibətlərə baxmayaraq, Bərdə sakinləri öz yurt yuvalarını tərk etmirlər. Əksinə, ordumuza güvəndiklərini deyirlər. Orduya gücləri çatmır ordumuza, çünki ordumuzla bacarmırlar. Kişilikləri yoxdur, ordumuzla qabaq-qabaq döyüşəmirlər, dinc əhali ilə döyüşürlər. Bax, budur da onların bax, işləri budur. Ayrı bunlar nə bacarır ki? Baş verən heç bir hadisə Bərdə sakinlərini sarsıtmır. Əksinə, onlar bir-birlərinə daha çox bağlanır. Rayon əhalisinin sözlərinə görə, onlar nəinki təşvişə düşüb dədə-baba yurtlarını tərk edirlər. Əksinə, daha da yerlərində möhkəmlənib düşmənə qarşı birlik nümayiş etdirirlər. Biz heç nədən qorxmuruq. Şükür Allaha, bizim güclü ordumuz var. Allah canlarını sağ eləsin. Biz ermənindən fərqli olaraq, erməni şərəfsizdir, amma biz gözəl bir dövlətik ki, biz onların insanlarına atmırıq, dinc əhaliyə atmırıq, amma onlar alçaqlıq eləyib bizim dinc əhalini vururlar. Biz də qorxmuruq. Gücləri çatmır da, bizim ordumuza gücləri çatmır. Görürlər ki, ordumuz güclüdür, ordumuz möhkəmdir. Ona görə qorxaqlıqlarına dinc əhaliyə vururlar ki, bəlkə cəmaatın içində təşviş yaradalar. O da şükür Allaha yaranmır, biz güclüyük, ordumuza, prezidentimizə güvənirik. Bərdəlilər deyirlər ki, baş verənlər Ermənistan rəhbərliyinin terrorçu siyasətini bir daha ortaya qoyur. Biz heç nə qorxulmaz, yox. Biz hamımız görsən ki, burada heç kim də qorunmur, heç kim də qorxmanın fikri yoxdur. Bütün Bərdə cəmaatı, bütün hamısı da buradadır, heç kim zərər getmir. Allah nəhlət eləsin ermənilərə, terrorçulara nəhlət olsun. Qeyd edək ki, Bərdədə 2 gün arxa-arxaya baş vermiş 2 terror nəticəsində ümumilikdə 25 nəfər dünyasını dəyişib, 80-dən çox insan yaralanıb.